Tinden salam. Atam, bilirsiniz ne oğlu. Fakat gelen videosu yoktu sende. Alay komandiri burada. Ala, birincisi alay komandiri yok. Mavini. İkincisi de ki, bu fevqalada hal değil ki, iş otağında kabinette olsun. Öz evidir, özü bilər. Sen işinde ol. Hala ədiyə demişken, bugün ədiyə işçilerinin bayramıdır. Bayramımız mübarək. Allah bütün yaxşı olanların da kapısını açsın inşallah. Bayramla, kapıyı nazardan başımı qarşımda sende. Qarşımsan gönder onu mənə. O bir təpik zat var, orada nesil bir şeyler var. Ala, belə videoya baxmazsan, get bax tampoya. Kardeş, yadımızda deyil, keçen olimpiyadada üzgüçülərimiz 31 üzgüçü içində 31-ci yeri tutmuşdu. Hələ yazmışlar ki, yaxşı ki boğulmayıb. Üzgüçülükdə bizi üzən bir dənə xəbər var. De, baxın, Azərbaycan Waterpol, yəni bu su futbolunun yığmasının deyiminə. Ala, bizdə heç quruda otun üstündə futbol oynayan milləri. Bu su futbolu bizə lazım idi ki, hə? Bu özü Azərbaycan Üzgüçülük Federasiyasının prezidenti Fəti Evxanlar müəllim. Bayrağı tumağın üstündə nöş vurmuşsunuz, hə? Ala, rezil papağımız var da. Bura azı, buradakı bayrağ. Qoysun kifayət eləmir ki, hə? Ala, bayrağ bizim başımızın tacı deyə. O bayrağı başımızda dalğalandırması üçün bilirsən nə qədər oğullar canlarından keçib, hə? Yoxsa dalğada, bayraq tumanda. Millət vəkili səni, bu millətə hörmət eləmirsiniz, eləmirsiniz. Heç olmasa dövlətin atributuna hörmət eləyin. Allah. Ha, Yasamalda 13 nömrəli məktəbin qabağına 4 dənə enerji qənaət edici. Bu, yəni bu günəşlə işləyən stova qoyublar. Onda ikisi, yəni 50%-ni üzü yuxarı qoyublar. Tirəm ala, bildiyə, bu təhsil nazirimiz 13 məktəblilərə göstərdiyi yol işıqlıdır. Məktəblilər üzü aşağı gir, üzü yuxarı yox. Bu o deməkdir ki, stolbaları üzü yuxarı qoyasan. Ama bu işığı günəşdən alıb aya verirsiniz. Aya, gecə saat 12 olmamış küçələrdə işıqları söndürürsünüz. Bu stolbanı üzü yuxarı qoyanına demək istəyirəm ki, günah səndə deyil ki, səni elə ora stolba kimi qoyandadır günah. Dinliyor, dinimiz düzdür. Ölkədə kişilərin 47%-i 65 yaşına gücdən çatır. Bu ona əsas verir ki, pensiya yaşını aşağı salaq ki, heç olmasa 47% kişi 2-3 il pensiya ala bilsin. Deputatımız Qüdrət Həsənquliyev. Qüdrət, Qüdrət tapıb bu məsələni qaldırdı nəyi? Allah sənin canını sağ eləsin. Deməli bu 47%-i 65 yaşına gücdən çatırsa, deməli yarıdan çoxu 65 yaşına çatmamış ölür. Bəs bu məsələni üçün qaldırmışsınız. Dinliyor, dinimiz düzdür. Deputatımız Aqil Abbas aş asmış, asmışsa da az asmış. Qeydib deyir ki, cəmaat deyir inflyasiya, bahalaşma var. Nə bilim ala, maaşımızı, pensiyamızı qaldırın. Bəs biz hardan kesib artıraq? Aqil Abbas, sizin deputatların maaşından. Aqil Abbas, Abbası söhbət eləməkinə ha? Yoxsa biz də eləyərik. Cəmaatın Abbasını verin. Ay başan! Ağı vermiş kəs eləmsən, fiyat kəsdə verəcək. Atam balası, bunların bizim boğazımızdan kesib tikdiyidikləri əbası. Nə qədər dəyəri olsa, şükür Allaha, bizim tinimiz düppədüzdür ya.